Salam, hörmətli Qurban müəllim. Necəsiniz? Qurban müəllim, mən sizin çox vaxtınızı almaq istəmirəm, amma xahiş edirəm, mənim bu səsimi imkandırsa o televiziyada yayarsınız. Bu dünənləri siz dediniz İqbal Ağazadə efirə çıxmalıdır. Həqiqətən də maraqla gözləyirdik, görək çıxıb nə deyəcək. Amma mən öz təşəbbüsüm sayəsində sosial setdən axtarıb onun telefon... Dostlar, onu da deyim ki, İqbal bəyin özü ilə mən mesaj göndərmişəm, mesajlarımı oxuyub görüb, amma səbəbi mənə deməyib ki, nəyə görə çıxa bilmir efirə. Amma partiyanın funksiyonu Tamilla xanımdan danışmışam. Bu dəqiqə başları bərk qatışıqdır deputat seçkilərinə, ona görə də efirə çıxa bilmir. Onu tapdım və onunla əlaqəyə girdim. Biraz danışdıq, bir-iki cümlə, sonra mən ona 2 noyabr mitingi haqqında sual verdim ki, İqbal bəy, bəs siz deyirsiniz ki, sizin partiyanız belə, elə, neçə dənə üzvü var, nə qədər üzvü var? Niyə dedim, siz partiyanı, üzvlərini özünüz gəlmişdiniz? Niyə gətirmədiniz mitingə? Qayıdım nədirsə yaxşısa, bu insanın məfkurəsinə baxın, siz? Görün, bu insanın torpaqları əsarət altındadır, indi vuruşubdur. Şübhəsiz ki, tali elə gətirib də, biz də orada olsaydıq, yəqin ki, vuruşardıq. Deyir ki, mən dedi, niyə ora getməliyik ki, bizə təklif olunmayıbdır? Deyirəm, necə təklif olunmayıb? Baxın, Mir Mahmud Mirəlioğlu iclasdan müraciət elədi ki, sizə müraciət eləyirəm, gəlin. Qarabağ haqqında hamımızın fikri birdir, bir yerdə olağın. O deyir, yox, deyir, məni deyir, 500 metrə deyir, ofisimizin arası var, arası var. Gəlib deyir, mənə deyir, təklif eləyirdi, bir, siz bu insanın, bu partiya sədridir, bunun məfkurəsinə baxın. Gör, bu özünü necə belə yüksək qənətli aparır ki, buna xüsusi bir dəvət olunmalıdır. Elə bil, bunun torpağı əsarət altındadır. Ay, qardaş, laf tutaq ki, Mir Mahmud Mirəlioğlu gəlməyibdir. Sən partiya lideriysən. Gedərəm Mir Mahmud Mirəlioğlunun ofisinə, deyərəm, Mir Mahmud müəllim, salam mələyküm, əleykəs salam. Eşitdim, miting keçirdəyisiniz. Mən istəyirəm, gələm, mitingdə iştirak eləyəm. Hələ bəri başdan Mir Mahmud müəllim qabağına bir şərt də qoyaram. Deyərəm, Mir Mahmud müəllim, bu ümumxalq işidir. Siz bizə icazə versəniz də, verməsəniz də, mən gələcəm, iştirak eləyəcəm. Bu adam görün, indi siz təsəvvür edin, belə bir insanlarla biz gedib Dağlıq Qarabağ ala bilərikmi? Deyirəm, Mehman Hüseynovun fraqmentlərini göstərmişəm ki, görün seçkiləri nətər saxtalaşdırırlar. Hara gedib İlham Əliyevin dəyirmanına su tökürsünüz? Götürdü, mən söndürdü. Dedim, Ədəb Ərkanova sənin maladis. Sağ olsun sən, yaşasın sən Ədəb Ərkanın. Bəri başdan özüm haqqında da danışdım. Dedim, bu qədər yaşım var, belənsi, belənsi. Başa düşürsünüzmü? Verin bunu efirə qoy, cəmat bilsin ki, necə Azərbaycanda necə partiyalı liderləri var. Diyalog qurmaq istəmir, təsəvvür eləyirsinizmi? Elvin İsayev barəsində ona səs yolladım. Dedim, nə tər olur dedim, siz deyirsiniz ki, 100 minlərlə insan sizə səs verir seçki vaxtı. Bəs niyə Elvin haqqında siyasi mövqeyizi bildirmirsiniz? Yaşadığınız devlətin prezidenti insan oğurluğu ilə məşğuldur. İnsanı oğurlatdırıb gətizdirir. Ölkəyə. Niyə münasibət bildirmirsiniz? Mənim telefon nömrəmdə var onda, hər şeydə var. Qoy, lazımsa zəng eləsin, danışı, oyla diyaloq aparaq. Belə partiya liderlərindən biz heç vaxt heç nə eləyə bilmərik. Xahiş edilə, mənim səsimi verin televizirə. Baş, mən də xahiş et, dostlar, gözünün qabağını izlə elədim, verim televizirə.